Erdoğan'ın Şuşaya səfəri iki qalibi regiona səfəridir. Bu Nuriyala müsahibəsində Rusiyanın Siyasi Araşdırmalar İnstitutunun prezidenti, politolog Sergey Markov dedi. Azərbaycan və Türkiyənin həm siyasi, həm hərbi sahədə əlaqələrini daha da dərinləşdirmək istəyini isə politolog iki ölkənin suveren haqqı olduğunu vurğuladı. Vizit Erdoğan'a в Шушу – это визит, совместный визит победителей. Erdoğan'ın Şuşaya səfəri iki qalibin regiona birgə səfəri idi. Əlbəttə, 2-ci Qarabağ savaşında Prezident Əliyev qalibdi və bu qələbəni əldə etməkdə ona həmçinin Türkiyədə yardım etdi. Hazırda Şuşa bəyannaməsi iki ölkə arasında əməkdaşlığın dərinləşməsindən xəbər verir. Biz Azərbaycanla Türkiyə əlaqələrinin Rusiya və Belarusiya arasında olan əlaqələrlə müqayisə edirik. Baxmayaraq ki, Rusiya və Belarusiya arasında əlaqələr daha dərindir, amma bu Azərbaycan və Türkiyənin müstəqil haqqıdır. Azərbaycan və Türkiyə həm də hərbi əməkdaşlığa üstünlük verir. Həm də Azərbaycan və Türkiyə ümumilikdə Azərbaycan, xüsusi olaraq isə Qarabağı birlikdə dirçəltmək istəyir. Əlbəttə bu düzgün və yaxşıdır. Ermənistan Xarici İşlər Nazirliyinin Azərbaycan və Türkiyə prezidentlərinin Şuşaya səfəri haqqında açıqlamasını şərh edən politolog Maksim Şevçenko isə bunu şizofreniya və dəhşət adlandırdı. Когда это кончится? Когда эта шизофрения, безумие кончится? Bu nə vaxt sona yetəcək? Bu şizofreniya və bu dəhşət nə zaman sona yetəcək? Nə vaxt biz normal münasibətlərə qayıdacağıq? Mən hesab edirəm ki, Erdoğanın və Əliyevin Şuşa bəyannaməsi Ermənistanda olan adekvat güclərə bir siqnaldır. Mən şəxsən Ermənistan prezidentinin, Azərbaycan, Türkiyə və Rusiyanın prezidentləri də Şuşada görüşünü görmək istərdim. Sonra isə Xankəndidə və ya ermənilərin dediyi kimi Stepanakertdə. Mən İravandan maşına oturub Xəzər sahillərində çimmək üçün Bakıya gələ biləcək günləri görmək istərdim. Amma bununla necə bu haqda fikirləşmək, arzu etmək olar? Qeyd edək ki, Azərbaycan və Türkiyə liderləri iyun ayının 15-də işğaldan azad edilmiş Şuşa şəhərində birgə bəyannamə imzalayıblar. İqbal Rüstəmov, Real Televiziyasının Rusiya Bürosu, Moskva.